Ağam, adam, ağdam. Sən ölü, sağ olu bəlli. Yaranandan üzü bəri, yasında Yasin oxunan, toyunda tüfəng atılan şəhərim. Dünyanı bazara çıxaran, dünya bazarında satılan şəhərim. Yuxarı başına keçən kafirə, yuxarıdan aşağı baxan, Allahdan da çəkinməyən, bircə əsarətdən qorxan, ağ alınlı, qızılı atların vətəni, Seyid cəddinə içilən andların vətəni, sən dar gündə Şuşaya arxa, Xocalıya ümid oldun, son nəfəsəcən döyüşdün, son nəfərəcən şəhid oldun, ağam şəhərim, ağdam şəhərim. Ağdam şəhərim, şükür külünə, şükür qayıdış gününə. Valla sevincdən ağlımız şaşıb, 100 min dəli ilə gəlirik. Bəli, 100 min dəli ilə gəlirik, bir uzun dərə havası çal. Çıx bərdə yoluna, uzun dərə ilə gəlirik. Ağam, adam, ağdam şəhərim.